Salam əziz izləyicilər, yenə bir izah videosu ilə qarşınızdayam. Bu videoda qəbula düşə biləcək bir səd vəllə ilə bağlı sual tipinə baxmış olacağıq. Oxşarları daha öncə qəbulda istifadə olunub, ona görə diqqətli olmalısınız. Yazılıb ki, hərflərin yerinə 2, 3, 4, 12 və 13 ədədlərini elə yerləşdirin ki, hər bir sətirdəki və sütundakı ədədlərin cəmi eyni olsun. Nəticədə verilmiş ifadənin qiymətini tapın. Baxın, bu o deməkdir ki, A və B-nin yerinə eyni zamanda C-nin yerinə min ədədlər yazdıqdan sonra burada olan cəmi Bu cəmə bərabər olmalıdır. O da bu cəmə bərabər olmalıdır. Eyni zamanda sütün üzr olan cəmlər hamısı bir-birinə bərabər olmalıdır. Nə etməlisiz? Mütləq yadda saxın ki, belə bir sual verilibsə, ilk növbədə sizə verilmiş bütün ədədləri toplamaqdasınız. Həm yuxarıda verilmiş ədədləri, həm də cədvənin çətinə verilmiş ədədləri. İndi toplamış olsaq, 2 + 3 + 5 = 10 gəlsəm, 9, 12 gəlsəm 21, 13 gəlsəm 34. 14, gəlsem, 48, eyni zamanda 58, 65, 75, 81, 96. Bütöv baxın, bu 3 üç ədədin üçünü də topladım. Eyni zamanda burdakı ədədləri topladım. Bütöv cəmini necə aldım? 96. İndi baxın. Mən bilirəm ki, bütün sətirlər üzrə cəmlər nələrdir? Bir-birinə bərabərdir. Bütün sətirlər üzrə cəmlər bir-birinə bərabərdirsə, bu 96-nı 3 bərabər hissəyə bölməliyəm. Çünki 3 dənə sətirim var. 96-nı 3-ə bölmüş olsam, mən nə alaram? 32 alaram. Deməli, mənim hər hansı bir sətirimdə olan ədədlərin cəmi neçəyə bərabər olmalıdır? 32-yə bərabər olmalıdır. Eyni zamanda hər hansı bir sütun üzrə olan cəmlərim mi neçəyə bərabər olmalıdır? 32-yə bərabər olmalıdır. Baxın, 15 var. Bu sətiri 32-yə tamamlamaq üçün mənə nə lazımdır? 15-in üstünə nə gəlsəm 32 edir? 17. Baxın, 14 və 3-ün cəmi mənə neçəni verər? 17-ni verər. Eyni zamanda 4 və 13-ün cəmi də mənə neçəni verəcək? 17-ni verəcək. Burda hansıları yazmalıyıq? Bununla bağlı bir qərarı birbaşa verə bilmərik. Məcbur yoxluğ, amma fərq yoxuydu. Hansını yazmış olsaydı cavabımız yəqin doğru almış olardı. Deməli, 3 və 14-ü yoxlayırıq. Baxın, bu xanalardan A və B-dən birinə 3 yazmalıyam, birinə 14 yazmalıyam. İndi hansına 3 yazaram, hansına 14? Çalışın böyük ədəd olan hissəyə kiçik ədədi yazın ki, son nəticədə verilmiş bu 32 sərhədinə aşmayasınız. Nisbətən kiçiyədə olan yerə isə nisbətən daha böyük bir ədəd yazaq ki, o 32 olan sərhədə çata biləşik. Yəni buna görə mən indi nə edəcəm? Burda 17 nisbətən böyük bir ədəddir deyə 17 olan yerə neçəni yazacam? Kiçiy ədədi, yəni 3 yazacam. İndi baxın, avtomatik nə də 14 də düşəcək bura elə deyil. 3 + 14 + 15-in cəmi mənə verir 32-ni. İndi 3 + 17-nin cəmi mənə 20-ni verir. Bu sütunun 32 olması üçün mənə neçə lazımdır? 12 lazımdır. Deməli c-nin qiyməti olacaq 12. Baxın mən artıq 3-ü yerləşdirdim. Növbəti 12-ni yerləşdirdim və 14-ü yerləşdirdim. İndi baxıram məsələn bu sətirə. Baxın, sətir üzrəcə 32 olmalıdır. 12 + 16 = 28. 28-in üstü 4 gəlməliyəm ki, 32 olsun. 4-ü də tapdım, yerləşdirdim. Daha sonra baxın bu sütuna 15 + 4 19-u verir. 32 olması üçün mənə 13 lazımdır. 13-ü də götürüb yerləşdirirəm F-in yerinə. İndi baxın bu sətirə baxsaq, sətir üzü 32 olmalıdır zəmin. 17 + 13 mənə 30 verəcək. 30-un üzərinə də 2 gələcək. 32 olmuş olacaq. Deməli y yerin qiymətli oldu ki. Sətir və sütun üzrə bütün cəmlər 32-yə bərabərdir. Sadəcə gətirib qiymətlərimi yerinə yazıb indi doğru olduğunu yoxlayıb və doğru cavabı tapmış olacam. İndi a-nın qiyməti bizdə nəçay idi? Baxın ha, a burdadır. 3 yazmışıq üstə. a-nın qiyməti 3-dür. f-in qiyməti 13-dür, burada qeyd etmişik. f 13-dür. c-nin qiyməti 12-dir. y-nin qiyməti bizdə 2-dir. 3 13 12 və 2. Toplasaq nə çıxandır? 13 + 12 25. Üstə də 5 gəlsin, yəni 3 + 2-nin 5i gəlsin, bu bizə verəcək 30-u. 30 minus indi yəni B-nin qiymətini mən tapmışam 14, D-nin qiymətini tapmışam 4. 14 + 4 18. 30-dan da 18 çıxanda mən 12-ni vermiş olacağam və deyəcəyəm ki, doğru cavabımız Y variantı 12-dir. Mən ilk növbədə yenə burada məs 4-lə 13-ü yox, 3-lə 14-ü də yazsaydım, yəni AB-nə TF-in qiymətlərini yerin dəyişsəydim də eyni cavaba gəlib çıxmış olacağdım, heç bir fərqi yox idi. Deməli, cədvəllər mövzusu ilə indi başqa bir sual tipinə baxmış olacağıq. Daha öncə qəbulə düşmüş belə bir sualımız var. Sətir üzrə bütün ədədlərin rəqəmləri cəmi bir-birinə bərabər idi, amma bu qədər vaxt itirməyə ehtiyac yox idi. Onsuz da bilirəm ki, rəqəmlərin cəmi hamısında bir-birinə bərabərdirsə, deməli eyni rəqəmlərdən istifadə etmişəm. Baxın, 1 var, 2 var, 3 var, 4 5 6 7 8 9 hamsını istifadə olunub. Eyni zamanda ikinci sətirdə 1 var, 2 var, 3 var, 4 5 6 7 8 9 hamsını istifadə etmişəm. Deməli bu sətirdə də eyni qayda dolmalıdır. Baxın 1 var. Amma 2 yoxdur. Deməli burada 2 olmalıdır. 3 var, 4 var, 5 var. Baxın 6 yoxdur. Deməli burada 6 da olmalıdır. 7 var, 8 var, 9 var. Deməli olmayan hansı idi? 2 və 6 idi. Deməcə cavabım ya 26 olar, ya 62 olar. Fərqi yoxdur. Sadəcə onun içində 2 və 6 olmuş olsun. Doğru cavabımız da olacaq məhz A variantı. İndi isə cədvəllə əlaqəli belə bir suala baxmış olacağıq. Diqqətlə baxmış olsaq, baxın, 4 nədən alınıb? Buna diqqət edərək. Sətir üzrə ən sola gəlirəm. 4 B ilə, sütun üzrə ən yuxarı qalxıram, C-nin nəyindən alıb? Baxın, toplayıb kök alınmasından 4 alındı olunub. Yəni mən B ilə C-ni toplamışam. Görürsüz burada kök işarəsi var və onlardan kök almışam. Məyə neçəsini verib, sonra neçəsidir? 4-ü verib. Deməli, burada mərhələ iki tərəfi kvadratda yüksəlsəm nə alaram? B+C bərabər olar 4-ün kvadratı 16-ya. Daha sonra burada başqa nə görürəm? Məsələn, mən A və B-ni toplamışam və onlardan kök almışam. İki şüşə altında 3 çıxıb ortaya. Yəni B+A Demə, mən buna görəsə burada kök işarəsi var, toplama ilə yanaşırıq. Mən bunlardan kök almış olsam, bu mənə verəcək nəcəni? 2 kök altda 3-ü. İndi hər iki tərəfi kvadrat təkrar edib sadələşdirək. Bu zaman b + a bərabər olacaq 2 kök altda 3-ün kvadratı bizə verəcək nəcəni? 2-nin kvadratı 4, kök altda 3-ün kvadratı 3. Üç. 4 3-ə vuran da 12 alınmış olacaq. Deməli, b + a isə bizə verdi nəcəni? 12-ni. Daha sonra aşağıda görürəm ki, baxın c-nin a-nı toplamışam. A burada, C burada. Bunları toplayıb kök aldıqda nə alınır? Kök altında 14 alınır. Yəni yazıram A + C-dən mən kök almış olsam, nə alınacaq? Kök altında 14 alınacaq. İndi hər iki tərəfi kvadrat təkdirsəm, burda nə oldu? Baxın, kök işarələri gedəcək, qalacaq A + C = 14-ə. Yazıram A + C = 14. Bizdən isə ABC hasilini tapmağımızı istəyir, yəni bu hasil yaratmağımızı istəyir. Bunun üçün mən nə edəcəm? A-nın, B-nin, C-nin qiymətlərini ayrı-ayrı tapıb bir-birinə vurmuş olacam. Rahat hesablayaq deyə baxın. Alt-alta hamısını topluyorum. Bu zaman görürəm ki, 2 dənə b var, 2 dənə a var, 2 dənə c var. Yazıram 2a + 2b + 2c bu bərabərdir nəyə? Sağ tərəfdə toplanmış olsam 16 + 14 30-u verəcək. Üstə də 12 gəlsəm 42 alınmış olacaq. 2-ni mötərizə xaricindən çıxartsaq 2 * (a + b + c) = 42-yə. Hər iki tərəfi 2-yə bölsəm a + b C = 21-ə bərabər olur. 21. İndi mən onsuz da bilirdim ki, baxın məsələn B + A neçəyə bərabərdir? 12-yə bərabərdir. Deməli mən burada A + B-nin yerinə gətirib 12 yaza bilərəm. 12-yə assim alınır. 12 + C = 21-ə. Burdan C neçə olur? C = 9-a. C-nin qiymətini 9 tapdım. Gətirib yerinə yazıram. Baxın C 9dursa A neçə -nice olmalıydı? A olmalıydı 5 ki 5 + 19 mənə 14 versin. A-nın qiyməti oldu 5. İndi baxın C 9-dursa 9 üstə nə gəlsə 16 alınar, 7 gəlsəm 16 alınar. Deməli 7 ilə 9 toplamaqla 16 almışam. B-nin də qiyməti oldu 7. İndi mən nə edəcəm? 5, 7 və 9-nu bir-birinə vurmuş olacağam. Bu da mənə C variantı olan 315-i vermiş olacaq. Cədvəllərlə bağlı daha başqa bir sual tipinə baxacam. Məddi məntiq təhlilinə dair edə bilərik bu suala, cədvəllərə dair edə bilərik hər ikisinə ə aid etmiş, hansına aid etmiş olsaq, belə asan bir metodun deyəcəm, sürətli şəkildə yaza biləcəyik. Yazıb ki, cədvəldə A və B anbarlarında olan beş növ meyvədən bəzilərinin kiloqramla miqdarı və ya digər meyvələrə görə faiz nisbəti verilmişdir. Mən nəyi tapmalıyam 131-ci sualda? İlk sualda mən tapmalıyam ki, anbarında neçə kiloqram portağal var. Baxın, yenə yəni, haranı tapmalıyam? Anbarı buradır. Buradaki portakalın miqranını tapmalıyım. Mütləq bilməlisiniz ki, bütöv faizim, yani ambarda olan bütöv meyvelerin hamısının ümumi faizi neyse olmalıdır? 100 faiz olmalıdır. Yani bunların hamısı 100 faizdir. İndi 100'ün veya bütöv meyvenin 20 faizi neye beraber? Bilmirəm, ümumi neyse kilogramdır. x kilogramdır. x, kilogramdır. x kilogramın 20 faizi mənim neyse verib? 100 kilogramı verip Mən buradan x'i tapa bilərəm. Necə taparam lazım olsa? x vurusun 20, bölünsün 100. Beraber olub neyse? 100-ə, 100, 100 kq-a bərabər olur. Burdan x-i hesablaya bilərəm, amma bu vaxt itkisidir. Mən gərək x-i buradan tapdıqdan sonra x-in sonra 10%-ini tapam, yəni həmin ədədi tapdıqdan sonra sonra 24%-ini tapam, bu qayda da işləyir, amma bu vaxt aparardı. Mən burada nə görürəm? Baxın, 100-dən 20 arasında bir asırlıq görürəm. 100-ü 5-ə bölsəm nə alınar? 20 alınar. Yadda saxmaq lazımdır ki, tənasib suallarında, faiz suallarında aradakı əslliq nisbət dəyişməyəcək. Mən yəni 100-ü 5-ə bölürəm alıramsa, 80-i də yenə 5-ə bölüb nəticə almalıyəm, 16 almalıyəm. Və ya tərsində, mən 20-ni 5-ə vurub 100 alıram, 16-nı 5-ə vurub 80 alıramsa, 24-ü yenə 5-ə vuracağam. Çünki bu tənasib, bu nisbət dəyişə bilməz. 24-ü -də 5-ə vursam 120 alınır. Eyni qaydada 15-ə vursam 50 alınır. Demişdim axı, burdakı faizlərin hamısı ümmi nə qədərdi? 100% idi. 24 % 16 40 üstə 20 gəlsəm 60 üstə 10 gəlsəm 70. 70% var, çatışmayan 30%dir. Deməli, portağalın faizi 30dur. Neçəyə vururdum? Baxın, burada 20ni 5ə vurub 100 almışdım. 16ni 5ə vurub 80 almışdım. Deməli, indi 30u 5ə vurub nə alacam? 150 almış olacam. Deməli, 131-in sualda yazdıb ki, anbarında neçə kiloqram portağal var? Anbarında B variantda olan 150 kiloqram portağal var. Davamını da eynən verilmiş qaydalara əsasən yazmış olacaq. İndi yenə fərqli bir sual tipinə keçmiş olacağıq cədvəllərlə bağlı. İndi isə cədvəl oyunları ilə bağlı bir sual tipinə baxacağıq. Asan bir Kakuro verilib bizə. Kakuroda mütləq bilməliyik ki, baxın, sütun üzrə cəmlər, yəni B ilə D-nin -nə cəmi nəyə verməlidir? 5-i verməlidir. Eyni zamanda C-nin cəmi E-nin cəmi A-nı verməlidir və B ilə C-nin cəmi soldakı 8-i verəcək. D ilə E-nin cəmi soldakı 3-ü vermiş olacaq. Amma Ədədlərin, verdiyim ədədlər və ya rəqəmlər mütləq təkrarlanmamalıdır. Bildiyimiz Photoshop-da, Sudoku-da və ya hitorda olan qaydalarda təkrarlanma olmamalıdır. İndi baxın. Diqqətlə baxsak, hardan başlayə bilərik? Ya ən böyük ədəddən, ya ən kiçik ədəddən başlayın. Ən kiçik ədəd 3-dür. Bundan başlamaq asandır. 3 nələrin cəmidir? 2 və 1-in cəmidir. İndi mən hansına 2 yazacağam, hansına 1 yazacağam? Baxın, birinci yanlış yazıram. Mən heç bir halda bura 1 yaza bilmərəm. Nəyə görə? 1 yazsam davamında təkrarlanma olacaq. Diqqətlə baxsa, 1-lə B-nin cəmimizə neçəsini verib, 5-i verib. Deməli, B-nin səhv olmalıdı, 4 olmalıdı ki, 1-lə 4-ün cəmi 5-i versin. Bu zaman bu sətir, baxın, 8 4-lə nəyin cəminə bərabərdir? 4-ün cəminə bərabərdir. Gördüm ki, burada təkrarlanma var. Deməli, mən bura 1 yaza bilmərəm avtomatik. Gəlib nə edəsəm 3-ü 2+1 şəklində yazsam. Deməli d-nin qiyməti olur 2. Bu halda 5 2 ilə nəyin cəminə bərabərdir? 3-ün cəminə bərabərdir. Bura yazdım 3-ü. İndi 8 3 ilə nəyin cəminə 5-in cəminə. Baxın, bu təkrarlanma sayılmır. Mən burada blok daxilində sətir və sütun üzrə təkrarlanma görməməliyəm. Yəni buradakilər cəmlərdir. Onların daxil aidiyyəti yoxdur. Yəni orada təkrarlanmaya aidiyyəti yoxdur. Deməli 3+5 verdi 8-i. İndi 5 ilə 1-in cəmini verib 6-nı verib. A-nın qiyməti oldu 6. Mən də bu ifadənin qiymətini hesablamalıyam. A-nın qiyməti 6-dır. C-nin qiyməti diqqətlə baxırıq, harda idi isə? Baxın, bu 7, C isə -si bizdə burdadır, 5-dir. Daha sonra D-nin qiyməti 2-dir, B-nin qiyməti 3-dür, E-nin qiyməti də 1-dir. Hesaplasaq 6 + 5 = 11, üssə 2 gəlsəm 13. 13-dən 3 çıxanda 10, 11-dən 9. Cavabımız olacaq məhz B variantı. Sonda isə mən sizə bir tapşırıq verəcəm. O tapşırığın doğru cavabını tapıb Rəy bölməsinə yazacaqsınız. Əgər həll edə bilməsənsəz, növbəti izah videosunda isə həmin sualın izahını da vermiş olacam. Tapşırığımız anaqram sualları ilə bağlı bir yeni tipli sual formatıdır. Yazılıb ki, 37-ci sualdan, söhbət gedir 37-nin sualımız tapşırığı olacaq. Doğru cavabı tapıb rəy bölməsinə qeyd edəcəksiniz. Yazılıb ki, hansı iki sözün hərflərinin birləşməsindən yeni söz yaratmaq olar? Yaradılmış sözdəki hərflərin sayı istifadə olunan sözlərdəki hərflərin sayına bərabərdir. Anaqramda, yəni burada yazılanlar anaqramdır. Hərflərin yeri qarışdırılıb. Mən bunlardan ikisini seçib bir söz yaratmalıyam. Bu hansı ikisi olar? Tapşırıq olaraq sizə verilir. Deməli, tapıb doğru cavabı rəy bölməsində qeyd edəcəksiniz. Əgər tapa bilməsənsəz, növbəti izah videosunda özüm yenidən izah edmiş olacağam. Növbəti videolarda görüşənə qədər, hələlik.